Azərbaycan Respublikası Xüsusi Dövlət Mühafizə Xidmətinin rəisinin birinci müavini, Azərbaycan Respublikası prezidentinin təhlükəsizlik xidmətinin rəisi, general-polkovnik Bəylər Əyyubov, dünya şöhrətli idmançı, Azərbaycan karateçisi 5-ci dəfə dünya, 10-cu dəfə Avropa çempionu Rafail Ağayevə qəbul edib. Qaynar Info xəbər verir ki, bu barədə Rafail Ağayev şəxsi Instagram hesabında yazıb. Hörmətli general-polkovnik bəylər, Əyyibova, səmimi qəbul üçün təşəkkür edirəm. Mən həmişə idmanda və eləcə də idmandan kənarda etimadı doğrultmağa çalışıram. Videonu bəyənməyi, kanala abunə olmağı və paylaşmağı unutmayın.